ABŞ peyvənd səyləri çərçivəsində bugünə qədər dünyanın 100-dən çox ölkəsini 235 milyondan çox peyvənd dozası ilə təmin edib və çərşənbə günü daha çox edəcəyini açıqlayıb. Biz qürurla deyə bilərik ki, bütün digər ölkələrin birlikdə iyanə etdiyindən daha çox doza iyanə etmişik. Biz getdikcə daha çox doza bağışlamağa davam edəcəyik və davam etməliyik. Hazırda biz dünyaya 1,2 milyard doza iyanə edirik. Buraya ABŞ hökumətinin COVAX vasitəsilə ehtiyacı olan ölkələrə Pfizer vaksininin 1 milyard dozasını iyanə etməsi də daxildir. Bu açıqlama Biden administrasiyasına səyləri gücləndirmək üçün aylardır edilən təzyiqlərdən sonra verilir. Hətta demokrat millət vəkilləri də Ağ Evin zəngin və kasıb ölkələr arasında peyvənd uçurumunu aradan qaldırmaq üçün niyə daha çox iş görmədiyini sual edir. Birləşmiş Ştatlarda bir çoxumuz gücləndirici dozları aldığımız zaman aşağı gəlir ölkələrdə insanların 5%-dən azı bir dozanı alıb. Bəzi hesablamalara görə dünya miqyasında peyvənd istehsalı və paylanmasında əhəmiyyətli artımlar olmazsa 2023-cü ilə qədər aşağı gəlirli ölkələrdəki bir çox insan peyvənd almayacaq. ABŞ-ın səhiyyə üzrə ekspertləri deyirlər ki, Şimali Amerika və Avropada peyvənd nisbətləri təxminən 50%-dirsə, Afrikada bu nisbətlər 10%-ə qədərdir. ABŞ-ın Latin Amerikası və Karib hövzəsi ölkələrinə 50 milyon peyvənd dozası verməsinə baxmayaraq, qanunvericilər Biden administrasiyasının səylərinin çox ləngidiyini deyir. Rusiya ilk peyvəndlərini 2021-ci ilin fevralında təhvil verdi. Çin ilk tədarükünü 2021-ci ilin martında etdi. Prezident Biden administrasiyası isə peyvəndləri iyun ayına qədər çatdıra bilmədi. Səhiyyə mütəxəssisləri qanunvericilərə ABŞ-ın peyvəndi bir sıra amillərə görə çatdırmadığını deyirlər. Daxili tələblərə üstünlük verməli idi. İkincisi, iyanə etdiyimiz hər şeyin təhlükəsiz və etibarlı olduğuna əmin olmaq üçün ciddi prosedurlardan keçirdik. COVID-19-la qlobal miqyasda mübarizədə mümkün bir dönüş nöqtəsi var. Cuma axşamı Pfizer ümumi dərman istehsalçılarına aşağı və orta gəlirli ölkələr üçün antiviral həb istehsal etməyə icazə verəcəyini bildirib. ABŞ-ın Ərzaq və Dərman İdarəsi bu həftə həmin həb üçün təcili icazənin nəzərdən keçirilməsinə başlayıb.